Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan Silahlı Qüvvələrinin bölmələri təmas xəttində növbəti dəfə atəşkəs rejimini kobud şəkildə pozmaqla təxribat törədib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədindəki təmas xəttində atəşkəs rejimini kobud şəkildə pozmaqla təxribat törədib. Düşmənin diversiya qrupunun qumbaratan və digər iri çaplı silahların tətbiqi ilə baş verən təxribatın qarşısı alınarkən sərhədçi əsgər Vəliyev İbrahim Ələmşahoğlu qəhrəmancasına şəhid olub. Dövlət sərhəd xidmətindən bildirilən məlumata görə bu gün səhər saat 7 radələrində Ermənistan Silahlı Qüvvələrinin Noyemberyan rayonunun Koti kəndi yaxınlığı yerləşən bölmələrindən Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətindəki sərhəd döyüş məntəqəsindən diversiya cəhdinin qarşısı alınıb. Ciddi itkilər verməyə məcbur olmuş düşmənin bir zabiti ağır yaralanıb, digər hərbi qulluqçusu isə öldürülüb. Bu həftə Mərkəzi Seçki Komissiyası Milli Məclisə keçirilən seçkilərin yoxlanmasını və yekun vurulmasını təmin edəcək. Bu həftə Mərkəzi Seçki Komissiyası Milli Məclisə keçirilən seçkilərin yoxlanılmasını və yekun vurulmasını təmin edəcək. Seçki Məcəlləsinin 171.2-ci maddəsinə əsasən, Mərkəzi Seçki Komissiyası səsvermə günündən ən gecə 20 gün keçənədək seçkilərin nəticələrini yoxlamalı və yekun vurmalıdır. Milli Məclisə fevralın 9-unda keçirilən növbədən kənar seçkilərlə əlaqədar bu müddət fevralın 29-una dək olan dövrə əhatə edir. Qeyd edək ki, Mərkəzi Seçki Komissiyası seçkilərin ümumi yekunları haqqında protokolu tərtib etdikdən 24 saat ərzində seçkilərin yekunlarının və nəticələrinin təsdiq olunması üçün müvafiq sənədləri Konstitusiya Məhkəməsinə təqdim etməlidir. Bakıda koronavirus aşkar olunması barədə yalan məlumat yayan şəxs saxlanılıb. Yalan şayələri hansı məqsədlə yayılması ilə bağlı olan suala isə zarafat etmək istədiyini deyib. Ölkəmizdə WhatsApp-da mesaj vasitəsilə koronavirusun yayılması barədə həqiqəti əks etdirməyən yalan məlumatlar yayılıb. Belə ki, koronavirusa yoluxmuş insanların Bakıda mərkəzi klinik xəstəxanaya yerləşdirilməsi barədə saxta məlumatlar yayılıb. Səhiyyə Nazirliyi bu məlumatı təksib edib, hüquq mühafizə orqanları isə yalan məlumat və çaxnaşma şayələri yayan mənbələrlə bağlı əməliyyat tədbirləri həyata keçirib. Hüquq mühafizə orqanlarından alınan məlumata görə xüsusi tədbirlər nəticəsində Bakıda koronavirusun aşkar olması barədə yayılan məlumat yayan şəxs saxlanılıb. Həmin şəxsin həkim olduğu müəyyənləşdirilib. Onu söhbət etmək üçün dəvət ediblər. O, yalan şayələri hansı məqsədlə yayması ilə bağlı suala cavab olaraq zarafat etmək istədiyini açıqlayıb, ona yanlış məlumat yaydığına görə məsuliyyətə cəlb olunması barədə xəbərdarlıq edilib və sərbəst buraxılıb. Azərbaycanda koronavirus barədə saxta xəbərləri yaymaqda təqsirli bilinənlərin hamısının müəyyən edilməsi və məsuliyyətə cəlb olunması üçün hüquq mühafizə orqanları zəruri əməliyyat istintaq tədbirlərini davam etdirir. Zərdab rayon icra hakimiyyətinin başçısı Mərdan Camalovun da qara siyahıda olmasına dair xəbərlər üzə çıxıb. Hüquq mühafizə orqanlarının korrupsiya və rüşvətə bulaşmış icra başçılarına qarşı başlatdığı əməliyyatların davam edəcəyi bildirilib. Yeni Sabah xəbər verir ki, Zərdab rayon icra hakimiyyətinin başçısı Mərdan Camalovun da qara siyahıda olmasına dair xəbərlər üzə çıxıb. Belə ki, Mərdan Camalovun Şirvan şəhər icra hakimiyyətinin başçısı olduğu dönəm ərzində çoxsaylı rüşvət, mənimsəmə və vəzifədən sui-istifadə halları aşkarlanıb. Bu işə isə köməklik göstərən baş prokuror yanında korrupsiyaya qarşı baş mübarizə idarəsinin bu yaxınlarda həbs etdiyi Şirvan şəhər kommunal təsərrüfatı birliyinin rəisi Agil Vəliyev olub. Hazırda həbsxanada olan Agil Vəliyevə qarşı da cinayət məcəlləsinin rüşvət, mənimsəmə və vəzifədən sui-istifadə maddələri ilə cinayət işi başlanıb. O, yerli vətəndaşların müvəqqəti işə cəlb olunması prosesində 300 nəfərin maaş kartını mənimsəməsi və icra başçısı ilə bölməsi olub. Hazırda istintaq Şirvan rayonunda adlarına maaş yazılan, lakin pul üzü görməyən vətəndaşlarının dindirilməsi ilə məşğuldur. Bugün Mərkəzi Seçki Komissiyasının iclasında Milli Məclisə seçkilərlə əlaqədar 125 saylı Zəngilan-Qubadlı seçki dairəsi ilə bağlı qeydiyyata alınmış namizəd Anar Əsədlinin müraciətinə baxılıb.
Bugün Mərkəzi Seçki Komissiyasının iclasında Milli Məclisə seçkilərlə əlaqədar 125 sayda Zəngilan Qubadlı Seçki İdarəsi ilə bağlı qeydiyyata alınmış namizəd Anar Əsədlinin müraciətinə baxılıb. Mərkəzi Seçki Komissiyasının üzvü Ramiz İbrahimov bildirib ki, Anar Əsədli bu dairə üzrə 1-ci məntəqədən 59-cu məntəqəyə qədər bütün seçki məntəqələrində qanun pozuntularının olduğunu iddia etdiyini və 125 sayda Zəngilan Qubadlı Seçki İdarəsində seçkinin nəticələrinin ləğv olunmasını xahiş etdiyini bildirib. Anar Əsədli seçki məntəqələrində protokolların verilməməsi ilə bağlı fevralın 9-unda Mərkəzi Seçki Komissiyasının qaynar xəttinə məlumat verdiyini qeyd edib. 31 məntəqə üzrə 109 video fakt təqdim etdiyini və məntəqələrin əksəriyyətində protokolların verilməməsini nəzərə çatdırıb. Ümumilikdə isə 59 məntəqədən yalnız 8-ində protokol əldə olunduğunu söyləyib. Mərkəzi Seçki Komissiyası bu məsələ müzakirə çıxardıqdan sonra 48 və 50 sayda seçki məntəqələrində seçkinin nəticələrini ləğv edib. Sağ olun, bizi izləməyi unutmayın.